Möhkem ol asker. Sevdiğin kızı başkasına verirler. Hadi sen fıçırtma, indi seni kaçırdacağız. Lan sizde kişi var. Ağzını da açık mısın? Sen ona sözlerine benim kızlarına demişsin. Ama ben kesinden anadan olan adamım ana. Ben bu dünyaya gelende birinci fıçak dönmüşüm, sonra anamı. Ayten'i kaçırdılar, Ayten'i kaçırdılar. Ayten! Hanımlar varakla. Kimisiniz onunla, kimi tenterakla. Özümüze günahlayını kız kaçırdılar. Hala deysen dey, bir de o Bentley'e değme. Sürey sür sen sür, az gitti yetimgesine değdi. Anteni kaçırtmışuk. Hardadır? Lıtık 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 lıtık. Kız kaçırtma 3, 20 Dekabr'dan. Kino tiyatrlarda. Davay gitti ye. Ay sağ ol Ali siz. Hanım, size kim lazımdı? Ay hanım, size ne lazımdı? Erim size niye bu salonu ev alıp? Siz demediniz axı, mən neyinməliyim? Ne deyəcəm? Mən Ləmana demişdim ki, bir qadın tapıb göndərəcəm. Ləman gələndə deyərsən ki, xadiməsən. Sonra da durarsan, nə bilim, bir balaca burada yer yığış eləyərsən. Və sizə Əmni xanım gəlsə? Bax, bu biraz qəliz məsələdir. Zəminə gələndə özünü vurarsan biraz yazıqlı. Deyərsən ki, oğlum məni qocalar evinə atmışdı. Akibində yazığı gəldi, mənə ev aldı. Deyərsən, buranı da verib ki, belə də bir balaca çörək bulmaq olsun. Deməz Akib, məni vardan tanıyırsan. Sənin sualların qutarmır. Deyər, bir söz tapıb cavab verərsən də. Deyərsən ki, oğlum şirkətdə işləyir, sən də əvvəllər işləmişsən. Hətta mən xaricdə olanda, deyərsən ki, şirkətin işlərini sən aparmışsan. Yaxşı olur. Əməli başda artistliyir, əməliyəm ki. Biz ömrümüz boyu artistliyə eləyirik, ölmürük ki. Artistliyi eləyəcəksən, pul alacaqsan da. Amma bax, Zəminə inanmasa, bir köpük də verməyəcək.
gic-gic danışırsan sən? Ürkək hanım, istəməzdim belə biləsiz. Mən də heç bunu bilmək istəməzdim. Nəyim, xoşuma gəlsizdə. Bu birinci və axırıncı dəfə olsun. Əl çək məndən. Mənim dalımca gəlmə. Mənim istədiyim insan var. Əl çək məndən. Sibilə düşdükdə. Aç da Zəmrə xanım da. Müəllim, mən bunu Ofeliyə necə deyim? Rəşid, o mənim problemim deyil. Neyirsən elə də, yaxın durma ona. Onun yanında olma, otağımızı dəyiş. Nə bilim, sənin evində sən bilirsən. Mən səni onun yanında görəndə qısqanclığımdan dəli oluram. Mən Ofeliyanı şübhələndirə bilmərəm axı. Niyə məni başa düşmək istəmirsən? Mən səni bir stəkan suya qısqandığım yerdə yaxışın altında qalmağı və dözə bilmirəm. Səni Ofaya da qısqanıram, evə də qısqanıram, yerə də qısqanıram, göyə də qısqanıram. Hamıya, hər şeyi qısqanıram səni. Sənsə məni başa düşmək istəmirsən. Gözəlim, sən məni heç kimi qısqanma. Hər kəsi qısqandıracaq dərəcədə sev. O da sən də məni elə sev. Mən elə sevirəm də. Sənə baxdığım kimi heç kimi baxma. Baxa da bilmərəm. Ofeliyə də baxmırsan? Səni sevəndən baxmıram. Nə olar? Bacardığın qədər ondan uzaq dur. Yaxşı. Mən onsuz da ondan uzaqam. Mən ancaq səni sevirəm. Səni. Zəng eləm, niyə xəbər çıxmır, Allah bilirdi. Ay, Zəminə, Zəminə. Ha, eşdirəm. Yaxşı, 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 çox sağ ol. Sağ ol. Afərin, bacardım. Salam, ata. Salam. Salam, Bəhram məlim. Nəsə istəyirsiniz, çay, yemək? Ay qız, mən də bir saat evdəyəm. Məndən niyə soruşmursan? Mən sizdən soruşdum, siz mənə cavab vermədiniz. Cavab vermədim, bir də soruş da. Dilin quruyar. Baş üstə, bundan sonra iki dəfə soruşaram. Oo, sən bir buna bax, sən bir bunun dilinə bax. Ata, yaxşıdır. Köpdən çay verin. Baş üstə. Mənə bax, sən niyə müdafiə edirsən onu? Müdafiə eləmədim ki. Axırı baxlarla anan kimi danışırsan. Haydi meşəyə getmək olur. Soğuqdan donarıq. Mən çox sevirəm belə aylarda meşəyə getməyi. Hələ qar da yaxsa, lap yaxşı olar. Əsildir romantika. Mən də qarlı havanı çox sevirəm. Qar topu oynamaq. Mən qarı xoşlamır. Qarı xoşlamır. Bəlkə heç qar yağmadı. Məncə sən getsən daha yaxşı olar. Çünki həyatında bir dəyişiklik olar. Nəşimi çox maraqlı olacaq. Sonra özün deyəcəksən ki, bir də gedək. Doğrudan. Çay da içi. Nə bilməş?
Görürsən, Akifə xəbər çatdı. Vallahi bir sələm qatacaq. Hünkar. Sağ ol, Bəhram Məlim. Sağ ol. Eşitdim, kitab axtarırsan. Al. Çox sağ olun. Çoxdan da axtarırdım, tapa bilmirdim. Götür. Çox sağ ol. Rahat, hazırlaşarsın imtihanla. Gəlmişsən, ha? Mənə nəsə sözüm var? Yox, amma elə bil var axı. Nəsə demək istəyirsən mənə? Hə, demək istəyirəm. Sənə neçə dəfə demişəm ki, bu qulluqçu qızı rədd elə keçsin. Bax, indi yenə deyəcəm, başlayacaqsan yalvarmağa, yaxarmağa. Səhv eləyib nəsə, Aki? Hələ yox. Amma nəsə mənim gözüm ondan bir su içmir. Mənə elə gəlir, o qız Bəhramın başını pişirir. Yox, nə danışırsan mən? Mən heç vaxt belə şey imkan vermərəm, ola bilməz, yox. Bax, mən səni xəbərdar elədim. Əgər belə bir şey baş versə, səni də qoşacam ona, ikimizi də bu evdən rədd eləyəcəm. Yox, söz verirəm, heç vaxt belə şey ola bilməz, Akif, nə danışırsan sən? Cəminə, mən bu uşaqla heç bir qəsdi qərəzliyim yoxdur. Mən biznes adamıyam. Mən yaxşı işçi üçün canımı verərəm. Mən yaxşı işçiyə pul verəndə sevinirəm. Yadımdadır o, biz xaricdə olanda şirkəti işləyən arvad var idi. Hə? Bax, həmin arvadı bu yaxında görürəm ki, oğlu evdən atıb. Mən neynədim? Yaxşı işçidir. Getdim ona, bir ev aldım. Açarları bağışladım. Sonra da bir gözəllik salonu açdım. Dedim, gəl indi ol mənlə şərik. Yaxşı işçidir. Yaxşı işçiyə mən canımı verərəm. Çox sağ ol. Çox sağ ol, qızım. Ofeliya, axır vaxtlar sənə nəsə olub, üzün gülmür. Gülür. Hər şey yaxşıdır, anam. Hər şey yaxşıdır. İnsan təhsə xoşbaxt olanda gülmür ki, hərdən adamlar ən böyük dərdlərini gizlətmək üçün də gülürlər. Ofeliya, bəlkə sən də dərdini gizlətmək üçün güldün, hə? Yox, yox, Şəfiqə xala, mən dərdim olsa, mən birinci gəlb elə sizə danışaram onu. Rahat olmayın, hər şey yaxşıdır. Təkir olsun. Təkir olsun. Günay. Günay. Günay, qızım. Nə olub sənə? Niyə ağlayırsan? Günay, nə olub? Nə olub, ay qızım? Gizmə sənin biri dalınca düşmüşdür. Boşanmısan deyə. Kimdi o? Kimdi, tək gedin payımı verim. Kimdi? Anlamam, dayı. Başından idi. Bundan sonra bizlə gəlib gələrsən işə. Birdən rastımıza çıxsa, göstərərsən onu mənə. Payımı verirəm onu. Alçaq.
tanımadığı kadına söz atan alçaklar. Sibille. Dünyanın en alçak adamıdır. Bu paltar. Bunu aktarırsan. Haberim olmadı. Ben indi geldim. Azmışam. Hiç düzüme de bakmırsan. Hele de əsəbisən mənə. Səni görmədim. Qoymuşdum bura ki, sonra götürüb yuvaram. Sən mənim sualıma cavab ver. Niyə mənim paltarımı götürmüsən icazəsiz? Utandım, qorxdum. Ha, başqasan paltarın xəbərsizliyindən də utanmadın. Sənin bu elədiyin üstsüzlüydü, tərbiyəsizlikdi. Maraqla baxıram, görüm necə yerdir. Əla yerdir.
Salam xanım. Salam, xoş gəlmisiniz. Yer sifariş vermişdim. Yer? Hı-hı. Xanım, axı bizim otağımız qalmayıb. Necə? Mən yer otağa artdırmışdım axı. Çox üzr istəyirəm, bir saniyə. Adınız nə idi? Safura Əmiraslanova. Bağışlayın xanım, amma sizin adınıza yer qeyd olunmayıb. Nə danışırsınız xanım? Biz o boyda yol gəlmişik, siz yersiz otağımız yoxdur. Sakit olsun. Yəqin xanım, belə şey olar. Yəqin nəsə səhv olub, adınıza yer qeyd olunmayıb, yeri yoxdur. Sakit ol. Bura olmasın, başqa yer olsun. Başqa yerə gedərik. Gedək, mən qayıdıram. Nə olub ona? Niyə elə baxırsan mənə? Sözün var? Bəhram o qızdan uzaqdır. Hansı qızdan? Nə danışırsan? Ürkərlə sən aranda heç nə ola bilməz. Heç olmağını da istəmirəm. Bu oradan çıxdı. Atan elə hiss eləyib. Yaxşı, bundan sonra qızdan nəsə soruşmaq üçün gəlib sizdən icazə alaram. Mən elə demədim, mən niyə səhv başa düşürsən? Yaxşı da başa düşdüm. Onda sən də mən başa düş. Mənim o qızdan nə işim var? Heç zövqümdə də deyil, o hara, mən hara. Şəfqə xala deyir ki, o gün şübhə haqqında nəsə söz dərdimsən. Onlar elə gəlir ki, sən nəsə gizlədirsən. Rəşidin köynəyində pomada izi tapdım. Nə o gün, nə də bu dəfə deyə bilmədim, utandım. Axırı nə oldu bəs? Nə bilim, deyir, tamaşada olub, məşq zamanı nəsə belə. Ofa, yəni məsələ aydınlaşıb, sonda problem ardadır. Yəni, qəribə aparır özünü, nə vaxt baxmıram, ona telefonda qurdalanır. Bilmirəm, ürəyim rahat deyil. Məncə sənin ürəyin rahat olsun. Çünki sən belə davam elədiyicə, aramızda problem artacaq. Andaman eləyir ki, mən elə şey eləməmişəm, eləmərəm. Hətta ondan şübhələndiyimə görə incir də məndən. Məncə inciməyə haqqı da var. Nə bilim, bilmirəm, şübhəni içimdən götürə bilmirəm. Nə qədər mübarizə aparıram, özümdən alınmır. Bir dəfə mənə xəyanət eləyib deyən. Bir şey olan kimi ağlama belə-belə şeylər gəlir. Baba, yaxşı bir söz var edir, xəyanət elə bir şeydir ki, o dostluğa münasibətə qaranlıq salır. Amma vəfa ona daima aydınladır. Yəni, Rəşidin başı daşdan daşa deyib, bu insan bir də heç vaxt o səhv eləməz. Yəni, bir də eyni yerdən yaralanmaq istəməz. Bəsdir, sən də ürəyi rahat tut, yəni öz xoşbəxtliyi və heç nəyin kölgə salmağına icazə vermə ofa. Yaxşı.
Bəhramın verdiyi kitab işinə yaradı? Hə, çox sağ olsun, imtihanlara hazırlaşıram. Uğur olsun. Yaxşı-yaxşı hazırlaş. Zəminə xanım, mən sizinlə danışmaq istəyirdim. Hə, nə olar ki, qızım, buyur. Nə var edə? Bilmirəm, necə deyim. Necə var elədi? Bilirsiniz, mənim sevdiyim insan var. Nə gözəl. Amma bir problemimiz var. Sizin mühafizəçi. Mənim sevdiyim oğlanı döyüb. Mənim mühafizəçi? Hə. Niyə? Bilmirəm, mən niyəsini soruşdum. Dedi ki, güya məni sevirmiş. Xahiş edirəm, siz onunla danışın da. Mən ona dedim ki, əl çəksin məndən, mənim istədiyim insandan. Siz də danışıb onu başa salın da. Narahat olma qızım. Danışaram, hər şey yaxşı olacaq. Narahat olma. Çox sağ olun. Zəhləm gedir belə məsuliyyətsiz adamlardan. Şey olan oldu da, Safura. Sakit ol. Necə sakit olum, Bütün istirahatimiz... Gələndə xəbər eləmək lazımdır. Düz deyirsən. Amma baxır, nə üçün gəlirsən? Elçi gələndə xəbər eləmək lazımdır. Qəflətən gəlirlər. Nə? Deyirəm ki, elçi gələndə xəbər eləmirlər, qəflətən gəlirlər. Sən elə bilirsən ki, yox deməklə mən əl çəkəcəm. Aydın məsələdir, sən bir neçə dəfə yox deməlisən. Mən də təkid eləməliyəm. Bax, sən mənə hə deməyənə qədər, mən sənlə əl çəkən deyiləm. Onu da əl çək. Başa düşmədim. Hə deyirəm. Əl çək. Başqa şey gəlmədi. Məcbur oldum, sevgi etiraf elədim. Mən də başa düşdüm. Amma axırıncı dəfə belə olsun. Əlbəttə ki. Oğlanı döydüm. Siz deyən kimi elədim. Başqa cürə başa düşmədim. Onu o da asla cibərəmsin. Başa düşər ki, ülkərə yaxın durmaq olmaz.
kim yazır Rəşidə? Samir. Bu kimdir? Salam canım, necəsən? Yatmısan? Rəşidim, niyə cavab vermirsən? Canımın içi, niyə cavab yazmırsan? Demədim sənə o filadan uzaq dur, haradasan? Rəşid, səsimi çıxartmayacağım, görüntürsən, gerə görüm haradasan. Kemal əsgər, sevdiyin qızı başqasına verirlər. Hadi səsini çıxartma, indi səni qaçırdacaq. Bəs sizdə kişi var? Ağzı vur, danışığını bil! Sən ona sözdən mənim əmin qızlarına demirsən. Ala, mən keysirdən anadan olan adamım, ala! Mən bu dünyaya gələndə birinci bıçaq görmüşəm, sonra anamı. Aytanı qaçırdıblar, aytanı qaçırdıblar. Ayte! Kimisini zorla, kimi təntəraqla. Özümüzə günahlayını qız qaçırdıqla. Hala deysən dey, bir de o Bentley'ə deymə. Şükür, şükür, şükür. Az getdi yetim gesinə deydi. Ayteni kaçırtmışıq. Hardadır? Lıtık, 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 lıtık. Kız kaçırtma 3. 20 dekabrdan. Kino teatrlarda. Davay getdi ye. Ay sağ ol, əlisiz.